deyim, xəstəxanalarda vəziyyət o qədər dəhşətlidir ki, məsələn, Azərbaycan, bütün dünyada xərçəng xəstəliyindən olan insanları həm pulsuz müalicə edirlər, həm pulsuz dərmanlar verirlər, həm pulsuz cərrahi əməliyyat edirlər. Azərbaycanda onkologiya institutunda xəstələrə binti də pulla aldırırlar. Bu zülm deyilmi insana? Onsuz da bu insan xərçəng xəstəliyinə tutulub. Onsuz da bunun dərmanları baha, əməliyyatı baha. Əməliyyat pulla, dərmanlar pulla, hər şey pulla. Və niyə görəsən Azərbaycan hakimiyyəti, niyə Səhiyyə Nazirliyi o tibbi sığortanı xərçəng xəstələrə aid eləmir? Nəyə görə? Niyə görə onu şəkər xəstələrinə aid eləmir? Nəyə görə? Şəkər xəstələrinə, mən bunu 10 dəfə demişəm, yenə də deyəcəm. Şəkər xəstələrinə haqqında qanun var, parlamentin qəbul etdiyi qanun var ki, onlar dərmanla təmin olunmalıdır. Amma o dərmanlar tam şəkildə verilmir. Dərmanın bir qismi verilir, bir qismi verilmir. Özlərinin təyin elədiyi ki, sənə gündə 30 vahid filan dərman vurulmalıdır, onun aylıq hesabını verilmir. Onun 3'te 2 hissəsini verir, qalan hissəni özün almalısan deyir. Yəni,